Yaxın 10 ildə biz daha güclü olacağıq. Mən ümid edirəm ki, o zaman bəlkə 10 ildən də tez bütün anlaşılmazlıqlar, Ermənistanla olan problemlər həll ediləcək. Eyni zamanda Cənubi Qafqaz regionu tam şəkildə inteqrasiya edilmiş. Bölgənin 3 ölkəsinin artıq sıx əməkdaşlığı mövcud olacaq. Prezident İlham Əliyev Ada Universitetində keçirilən Cənubi Qafqaz inkişaf və əməkdaşlıq mövzusunda beynəlxalq konfransda bildirib ki, Azərbaycanla münasibətlərin normalaşdırılması Ermənistan üçün hətta də proqnozlaşdırılması mümkün olmayan imkanlar açacaq. Siz Azərbaycan və Gürcüstanın enerji və nəqliyyat marşrutlarının nə qədər inteqrasiya olduğunu bilirsiniz. Mən hesab edirəm ki, Ermənistanı regional inkişafa qoşulmağa dəvət etmək imkanları da mövcuddur. Onlar bundan faydalanacaqlar. Onlar bizim enerji resurslarımıza çıxış əldə etməklə faydalanıb və müəyyən dərəcədə beynəlxalq nəqliyyat dəhlizlərinin bir hissəsinə çevrilə bilərlər. Bunlar öz özlüyündə müəyyən gəlir gətirə bilər. Ölkəmizdə yaşayış standartlarının Ermənistan və Rusiya sülm məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan əraziləri ilə müqayisədə qat-qat üstün olduğunu qeyd edən dövlət başçısı bildirib ki, Qarabağda yaşayan ermənilərdən müsbət ismarıçılar gəlməkdədir. İlkin kontaktlarda başlayıb. Bu bir daha bizim niyyətimizin təzahürüdür. Onlar vahid Azərbaycan dövlətində iqtisadi inkişafda iştirak edə özlərini daha təhlükəsiz və rahat hiss edə bilərlər. Amma bunun üçün ilk növbədə separatizm meyllərinə son qoymalı, reallıqları anlamaldılar. Xəritəyə, coğrafiyaya nəzər yetirməli və anlamaldılar ki, yüz minlərlə Azərbaycanlı ən yaxın gələcəkdə Kəlbəcərə, Laçına, Şuşaya, Ağdamə qayıdacaq və onlar belə bir müddətdə qoşuluq şəraitində yaşamalı olacaqlar. Düşmənçiliyə son qoymalı, separatçıları təcrid etməlidilər. Bunun da faydasını görəcəklər. Ermənistanda Rusiyanın Qarabağdakı müharibəyə müdaxilə edəcəyinə dair çox gözləntilər olsa da bu baş vermədi. Dövlət başçısı bildirib ki, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının öhdəlikləri ilə manipulyasiya edirdi. Prezident müharibə vaxtı Rusiyadan Ermənistana silah daşınması üzrə bütün istiqamətlərin izləndiyini də vurğulayıb. 44 günlük müharibə ərzində müntəzəm olaraq gündə bir neçə dəfə Rusiyadan Ermənistana silah daşıyan kargo təyyarələri olub. Biz Rostovdan, Mazdokdan bütün istiqamətləri izləyirdik. Biz Gürcüstanlı dostlarımızdan hava məkanını bağlamalarını xahiş etdik və onlar bunu etdilər. Biz həmçinin Gürcüstanlı dostlarımızdan Gürcüstan ərazisi ilə Rusiyadan Ermənistana silahların nəql edilməsində istifadə ediləcək quru yolunu bağlamağı xahiş etdik və bunu da həmçinin etdilər və biz buna görə minnətdarıq. Biz bütün Xəzeryanı dövlətlərə Ermənistanə silah daşıyan Rusiya kargo təyyarələrinə icazə verməmələrinə dair məktub göndərdik. Biz bunu Qazaxstana, Türkmənistanə və İrana göndərdik. Təəssüf ki, bu təyyarələr Ermənistanə daxil olarkən bu ölkələrin ərazilərindən istifadə edirdilər. Qarabağdakı hava limanlarının tikinti işlərindən danışan Prezident İlham Əliyev Laçında beynaxaq hava limanının tikintisinin davam etdiyini qeyd edib. Bildirib ki, Zəngilan hava limanı bu il, Laçın hava limanı isə yəqin ki 2024-cü ildə istifadəyə veriləcək. Dövlət başçısı Minsk qrupunun fəaliyyətinə də toxunaraq Rusiya-Ukrayna müharibəsindən sonra qrupun həmsədirliyinin artıq qeyri-funksional olduğuna diqqətə çatdırıb. Bu onu göstərir ki, yeni reallıqlar var. Və təbii ki, onların təsiri var. Odur ki, Ermənistan hökumətinin və Ermənistanın siyasi spektrının yeni reallıqları tam dərk etməsi və hər cür qisas almaq cəhdlərindən tamamilə çəkinməsi vacibdir. Birincisi, bunun nəticəsi Ermənistan üçün daha ağırlı olacaq. İkincisi, bu regionun tələbinə və beynəlxalq ictimaiyyətin nəhayət uzunmüddətli sülhə nail olmaq tələbinə zidd olacaq. Biz öz tərəfimizdən müsbət tendensiyaları dəstəkləmək üçün hər şeyi edirik. Prezident onu da əlavə etdi ki, Azərbaycan və Ermənistanın yüksək vəzifəli şəxslərinin növbəti görüşünün mayın əvvəlində Brüsseldə keçirilməsi planlaşdırılır. Dövlət başçısı Azərbaycanla Ermənistan arasında münasibətlərin normalaşdırılmasında Avropa İttifaqının rolunu yüksək qiymətləndirib. Bundan əlavə prezident Azərbaycanın təklifi əsasında Ermənistanın sərhədlərin delimitasiyası prosesinə başlamaq üçün birgə işçi qrupları yaratmağa razılaşdığını vurğulayıb. Bu ikinci Qarabağ müharibəsindən yarım il sonra mühüm göstərir ləridir. Əgər sülsazişi imzalanarsa, o zaman Qafqazda sülh davamlı olacaq.